Bakıda İqtisadiyyat Nazirliyinin təşkilatçılığı ilə Türk Dövlətləri Təşkilatının Sənaye, Elm, Texnologiya və İnnovasiya Nazirlərinin ikinci toplantısı çərçivəsində işçi qrupun iclası keçirilib. Görüşdə birgə bəyanat və fəaliyyət planının icrası müzakirə olunub. Türk Dövlətləri Təşkilatının baş katibinin müavini Merey Mukasan ortaq tarixi və mədəni dəyərlərin əməkdaşlıq üçün möhkəm zəmin yaratdığını, yaşıl texnologiyaların və transformasiyanın regionun davamlı inkişafında mühüm rol oynadığını bildirib. İqtisadiyyat Nazirinin müavini Səməd Bəşirli iclasın Türk dövlətləri arasında əməkdaşlığın gücləndirilməsi və yeni təşəbbüslərin müzakirəsi üçün mühüm platforma olduğunu qeyd edib. O, fəaliyyət planının icrası çərçivəsində institusional əlaqələrin və təcrübə mübadiləsinin genişləndiyini vurğulayıb. İclasda sənaye istehsalında süni intellekt və rəqəmsal transformasiya, innovasiya ekosisteminin gücləndirilməsi, investisiya, kiçik və orta sahibkarlığın təşviqi, elmi texnoloji əməkdaşlıq, standartlaşdırma, qida təhlükəsizliyi, əqli mülkiyyət və kosmik texnologiyalar sahəsində birgə təşəbbüslər müzakirə olunub.